Media rəhbərləri və sosial media aktivistlərinin işğaldan azad olunmuş Ağdam rayonuna səfəri zamanı onlar müxtəlif yerlərdə oldular. Yeni Müsavat media qrupunun rəhbəri Rauf Arifoğlu fikirlərini Ağdamda milli qəhrəman Alaverdi Bağırov və digər şəhidlərin məzarı yanında bildirdi. Azərbaycanın ərazi bütövlüyü yolunda dönməz olan bu qəhrəmanlarımızın məzarı yanında digər azad edilmiş rayonlara gedəcəyi yollardan danışdı. Redaktorlar bir-birinə zəhvuru sual verir. Ağdama gedəcəksən mi? Keçən bu zamanla müqayisə edirik. Fantastik bir sualı. Cavabı boş verin. Arzu edirəm və buradan dua edirəm ki, gələn bu vaxtı, həm də buna inanıram, bir sual verək bir-birimizə ki, Xan kəndinə vətəndaş səfəri var, gedəcəksən mi? Bu da uzaqda deyil və əgər Ağdam və digər bölgələr reallaşdısa, əlimizdədirsə, Azərbaycanın yerdə qalan qisminə də Xan kəndi başda olmaqla biz kontrolu yaxın aylarda, yaxın bir ilin ərzində əldə edəcəyik. Bu həm də mənim əlimdə olan informasiyadır və gələn bu vaxtı bizim imkanımız olacaq ki, Xan kəndinə, bax, buradan Ağdamdan keçək gedək, 28 kilometrdir, buradan Şuşaya əskərən üzərindən və buradan da Şuşaya gedək və bunlar mümkün olacaqdır. Bu məkandan sonra yol Şahbula qalasına aparırdı. Azərbaycan dövləti və xalqının döyüşkən və əlməz ruhunun biz göstəricisi də bu əzəmətli qalalarımızın olmasıdır. Qalanın büclərinin yanında ümumiyyətlə Qarabağa ilk dəfə səfər edən APA Media Holdingin rəhbəri Vüsalə Mahirqızı eşitdiklərinin ilk dəfə şahidi olduğundan onda yaranan fikirlərdən danışdı. Efirdən görməklə, şəkillərdən görməklə, amma realda görməyin fərqi var. Əlbəttə ki, mənim üçün iki əsas məsələ var idi. Birincisi, bu dağıntıların miqyasını görmək və təbii ki, media rəhbərlərinin hər birinin buna öz təhlili və öz baxışı var. Yəni, qəbirlərin dağıdılmasını görmək, dağıntıların miqyasını görmək, ümumiyyətlə, yəni, bir insan necə belə bir şey eləyə bilər, bir etnos necə belə bir şey eləyə bilər, bunu görmək və ikinci isə bizim bu qədər torpaq aldığımızı görmək, yəni o real, o torpaq alınan torpaqların nə qədər çox olduğunu məhz bura gələndə görmək olur. Xatırlatmaq üçün deyək ki, bir qrup media rəhbərləri və sosial media aktivistlərinin Prezident İlham Əliyevin göstərişi ilə işğaldan azad olunmuş Ağdam rayonuna səfər təşkil edilib. Prezidentin köməkçisi Hikmət Hacıyevin rəhbərlik etdiyi heyət geniş tərkib olub. Heyətdə ölkədəki bütün televiziya, agentlik, əksər sayt və qəzet rəhbərləri, həmçinin çoxlu sayda bloger və sosial media aktivisti təmsil olunub.